Salam, hər vaxtınız xeyir olsun. Sizləri yeni bir videoda yüksək bir motivasiya ilə yenidən xoş gördük. Deməli, bildiyiniz kimi 2009-2023-cü illər arasında Dövlət İmtahan Mərkəzinin keçirdiyi sınaq və qəbullarının izahına baxırıq. Və bugünkü videomuz artıq 17-ci videodur, yəni 17-ci sınaqdır deyə bilərik. Bir daha qeyd edeyim ki, biz ikinci qəbula, yəni şans imtahanına hazırlaşırıq. Yəni, İyul ayının təxminən ortalarında keçirilən imtahanı hazırlaşırıq biz və həmən vaxta kimi mən, yəni sağ qalsam, ölməsəm, bütün sınavların, 2023-ə qədər olan bütün sınavların hamısının izahını verəcəm. Heç narahat olmayın, siz də sınavları bir-bir işləyin. Bütün videoların aşağı hissəsində sınavları yükləyə biləcəyiniz PDF-in linkini qoyuram aşağıda, həmən linkə girib sınaqları yükləyə bilərsiniz. Yəni, bütün hamısı bir dənə PDF-in içərisindədir. 2009-2023 arası keçirilən bütün sınaqlar. Deməli, laqqırtıyı qutardıqsa, başlayırıq birinci sualla. Deyir ki, kök altında 2QU bölünsün M ifadəsi hansı fiziki kəmiyyət müəyyən olunur deyə bizdən soruşur. Görək ki, hansı fiziki kəmiyyət müəyyən olunurmuş. Birinci növbədə görülən iş bilirik ki, kinetik enerjinin dəyişməsinə bərabərdir. Yəni, MV kvadratı bölünsün 2-yə bərabərdir. Eyni zamanda görülən iş üçün A bərabərdir, Q vurulsun, U düsturu yazırıq və bu işləri gəlin bir-birinə bərabər edək. MV kvadratı bölü 2 bərabərdir, Q, U düsturundan istifadə edəcəyik. Və buradan biz V-nin kvadratını hesablasaq, V-nin kvadratı bərabərdir. M ilə V-nin kvadratı vurulduğu üçün M-i aşağıda yazıram ki, çarpazında olsun. 2 Q, U da çarpaz vurulur, bunu da yazırıq yuxarıda. Buradan V-nin özünü tapsaq, V bərabərdir, kök altında 2 Q, U bölünsün, M almış oluruq. Deməli, həmən bu 2 Q, U bölünsün, M ifadəsi zərrəciyin sürətini müəyyən edir. Beləliklə, 76-cı sualımızın cavabı Y variantı olmuş olur. Davam edirik 77-ci sualla. İnduksiyası 20 millitesla olan bir cins magnet sayəsində induksiya xətlərinə perpendikulyar istiqamətdə 10^4 metr bölü saniyə sürətlə hərəkət edən 30 mikroklonikə yükə malik hissəciyyə təsir edən Lorentz qüvvəsini hesablayın. Lorentz qüvvəsi üçün QVB sinus alfa yazırıq. Perpendikulyar dediyi üçün sinus 90'da 1 aldığı üçün həmən sinusu yazmağımıza gərək yoxdur. Bərabərdir. Q-nün qiymətinə 30 mikroklon verir. Mikro demək 10^-6 deməkdir. Vurulsun. Sürətini verir 10^4. Buraya yazıram 10^4. Vurulsun. 20 millitesla. Milli deməkdə 10^-3 deməkdir. Bərabərdir. 30-u 20-yə vurarıq 600 olar. Vurulsun. Üstləri toplayaq. -6-ya 4, -2. Daha doğrusu -2, -2-yə -3, -5 olar. 610^-5 və yaxud da bunu necə yaza bilərik? Necə yaza bilərik bunu? Deməli, bura -2 olur, -2-lə -3-də, hə, 610^-5 ya da bunu yaza bilərik 610^-3 kimi. -3 də milli demək olduğundan 6 milli newton sualımızın cavabı olmuş olur. Davam edirik 78-ci sualla. Qapalı dövrədə cərəyan mənbəyinin qütüblərindəki gərginliyin cərəyan şiddətindən asılılıq qrafiki verilmişdir. Xarici müqavimət 9 ohm olarsa dövrədəki cərəyan şiddətini hesablayın. Bu qrafikdə bilirik ki, buradakı gərginliyin maksimal qiyməti elektrik hərəkət qüvvəsinə bərabərdir. Buradakı i-nin qiyməti isə qısa qapanma cərəyan şiddətidir. Yəni bu qrafikdə bunlar ağlınızda qalsın. Bu yuxarıda olan gərginliyin qiyməti epsilonu verir, yəni elektrik hərəkət qüvvəsini. Buradakı cərəyan şiddəti də qısa qapanma cərəyan şiddətini verir. Bəs bunları bilməkdən biz nəyi tapa bilərik? Təbii ki, daxili müqaməti tapa bilərik. Qısa qapanma cərəyan şiddəti üçün qısa qapanma bərabərdir epsilon bölünsün R deyirik. Buradan kiçik R-yə hesablasaq, kiçik R bərabərdir epsilon bölünsün qısa qapanma cərəyan şiddəti yaza bilərik. Epsilonun qiymətinin 5, qısa qapanma cərəyan şiddətinin qiymətinin 5 olduğunu bilərək daxili müqamət üçün 1 ohm almış oluruq. Və beləliklə biz dövrədəki cərəyan şiddətini hesablaya bilərik. İ bərabərdir epsilon bölünsün R üstə gəlinsin R bərabərdir epsilonun qiymətinin 5 olduğunu dedik. Xarici müqaməti 9 verib, 9-a da 1 gələrik 10 olar. 10-da 5, yəni 0,5 amper sualımızın cavabı A variantı olacaqdır. 79-da arabacığın başlanış sürət vektorunun ona təsir edən qüvvələrin əvəzləyicisinin və OX oxunun istiqamətləri göstərilmişdir. Hansı qrafik arabacığın yer dəyişməsinin proyeksiyasının zamandan asılılığını ifadə edir? Gözəl insanlar, sürətin sağ tərəfə doğru olduğunu görürük. Qüvvənin isə sol tərəfə doğru. Biri sağa, biri soladırsa, yəni biri müsbət, biri mənfidirsə, onda bu deyə bilərik ki, yavaşlayan hərəkətdir. Bəs hansı istiqamətdə yavaşlayan cismin sürəti X oxu istiqamətində olduğuna görə, X oxu istiqamətdə yavaşlayan, yazıram bura, yazıb qutara bilmirəm, ərəb dilinə keçdim. X oxu istiqamətində yavaşlayan. Nəysə. X oxu istiqamətində yavaşlayan hərəkət seçməliyik. Yəni, qrafikimiz yuxarı doğru olmalıdır. T
xəttindən yuxarı doğru olmalıdır. Yavaşlayan üçün demişdik ki, yavaşlayan hərəkətdə başı aşağı doğru olur və sualımızın cavabı Y variantı olmuş olur. Davam edirik 80-ci sualla. Verilmiş kütləli ideal qazın halının dəyişmə qrafiki verilmişdir. Bu prosesdə qaza 10 kilojoul istilik miqdarı verilərsə, qazın daxili enerjisinin dəyişməsini hesaflayın deyir. Deməli, 10 kilojoul istilik miqdarı verilib. Yəni Q üçün yazıram 10 kilojoul. Və qaza verilən istilik miqdarı bilirik ki, daxili enerjinin dəyişməsinə və işin görülməsinə sərf olunur. Bu proses hansı prosesdir deyə soruşsam, hamınız bir ağızdan deyərsiniz ki, izoxor prosesdir. Çünki həcm sabitdir. Və izoxor prosesdə görülən iş sıfıra bərabərdir. Görülən iş sıfır olduğu üçün artıq bu hissə getdi. Deməli, Q bərabərdir, delta U oldu. Bizə də daxili enerjinin dəyişməsi soruşur. Daxili enerjinin dəyişməsi də Q-yə bərabər olduğundan 10 kilojoul almış oluruq. Sualımızın cavabı D variantı olur. Davam edirik 81 ilə. Görək 81 haradadır? Burada. İki cismin yerə nəzərən sürət vektorları təsvir olunmuşdur. İkinci cismin birinci cismə nəzərən nisbi sürətinin istiqaməti. İkinci cismin birinci cismə nəzərən demək, ikinci cismdən birinci cismin sürət vektorunu çıxmaq deməkdir. İndi buradan biz 2-dən 1-i necə çıxaq, çıxa bilmirik. Onda videonu bağlayırıq, videonu burada sonlandırırıq. Sağ olun, növbəti videolarda görüşənə dək özünüzə yaxşı baxın. Təbii ki, bu bir zarafat idi, çox gülməli olsa da. V2, deməli, çıxılsın olduğu üçün yazıram. Üstə gəlinsin, mənfi V1. Deməli, burada vektorları yazırıq. Bərabərdir. Deməli, V2 üstə gəlinsin, mənfi V1 nə deməkdir? V2 vektorunu çəkirsən, V1 vektorunu isə mənfi olduğu üçün əks istiqamətdə fırladırsan. Bax, bu V1 vektoru bu istiqamətdədir. Mənfi V1 yazdığımız üçün çevirirəm bu tərəfə. Və bu ikisinin toplanması paralelogram qaydasına görə bura bunların əvəzləyicisi olmuş olur. Nəyə görə? Çünki buna paralel çəkirsən, yəni buralar və buna paralel çəkirsən, yəni buralar və başlanğıcdan sona doğru yönəlmiş vektor sənin əvəzləyici vektorun istiqamətidir. Onda bizə sürətin istiqaməti hansıdır deyir, yəni bu istiqamətdə göstərdiyimiz bu istiqamətdə olacaqdır. 81-ci sualımızın cavabını Y variantı tapmış olduq. 82-də cismə təsir edən 5 qüvvənin və cismin sürətinin istiqamətləri göstərilmişdir. Hansı qüvvənin işi sıfıra bərabərdir deyə bizdən soruşur. A bərabərdir Fs kosinus alfa düsturuna görə işin sıfıra bərabər olması üçün buradakı kosinus alfa sıfıra bərabər olmalıdır. Kosinus alfanın sıfıra bərabər olması demək isə alfa bucağının 90 dərəcə olması deməkdir. Yəni sürət və ya yer dəyişmə vektoru qüvvə vektoru ilə perpendikulyar olarsa, aralarında 90 dərəcə olarsa görülən iş sıfıra bərabər olar. Onda buna perpendikulyar olan bu hansıdır? 3-dür də bu. 3 olduğu üçün sualımızın cavabı 3 B variantı olacaqdır. 83-də kapilyar boruda qalxan mayenin kütləsinin borunun radiusundan asılıq qrafiki hansıdır? Bilirik ki, kapilyar boruda mayenin səti gərilmə qüvvəsi var və səti gərilmə qüvvəsi üçün sigma vurulsun el yazırıq. Eyni zamanda aşağı doğru mj ağırlıq qüvvəsi təsir eləyir, bunları bir-birinə bərabər elədik. İndi buradan m-i hesablasaq, yəni kütləni hesablasaq, j-ni aşağıda yazarıq, sigma və l-i isə yuxarıda yazarıq. Bərabərdir sigma vurulsun, l-in yerinə, uzunluq yerinə yazıram 2πr, çevrənin uzunluğu, burada da j-ni yazdım. Və görürsünüz ki, kütlə radiusla düz mütənasib asılıdır. Bax, kütlə, burada da radius sürətdədir, düz mütənasib asılıdır. Nəticədə sualımızın cavabı D variantı olmuş oluyor, gözəl insanlar. 84-də 0.2 induktivlikli sarğacda cərəyan şiddəti zamana görə bu qanunun azalırmış deyir. Sarğacda yaranan öz-özünə induksiya elektrik hərəkət qüvvəsinin modulunun zamandan asılıq qrafiki hansıdır? Öz-özünə induksiya elektrik hərəkət qüvvəsi üçün mənfi L delta I bölü delta T yazırıq. İndi burada delta I bölünsün delta T demək, cərəyan şiddətinin törəməsini al deməkdir. Cərəyan şiddətinin törəməsini necə alaq? 4 çıxılsın 3T-nin törəməsini almalıyıq biz. Burada törəmə yazırsan bərabərdir. 4-ün törəməsi, yəni sabitin törəməsi 0-a bərabərdir. Mənfi 3T-nin törəməsi də mənfi 3-ə bərabərdir. 0-dan da 3 çıxarıq, mənfi 3 olar. Yəni bu hissə mənfi 3-ə bərabərmiş. İndi elektrik hərəkət qüvvəsini tapaq buradan. Mənfi, L-in qiyməti 0.2 vurulsun, delta I bölünsün, delta T də mənfi 3. Burada yazıram mənfi 3. Mənfilər var, müsbət olacaq. 0.2-ni də 3-ə vurarıq, 0.6 olar. Yəni elektrik hərəkət qüvvəsinin qiyməti 0.6-dır və sabitdir. Nəticədə sualımızın cavabı A variantı olacaq. 85-də cismin çəkisini hansı cihazla ölçmək olar? Çəki cismin dayağı vasitəyə göstərdiyi təsir qüvvəsidir. Qüvvəni də dinamometrlə müəyyən edirlər. 86 ilə davam edək. Verilmiş kütləli ideal qaz bir halından, daha doğrusu A halından B halına keçəndə onun sıxlığının necə dəyişəcəyini soruşur. Sıxlıq üçün rho bərabərdir, PM bölünsün, RT şəklində çox gözəl, çox möhtəşəm bir düsturumuz var. Bu düsturdan istifadə edəcəyik. Burada temperaturun bir A-dan B-yə keçəndə temperaturun sabit olduğunu görürük. Temperatur sabit, universal qaz sabiti sabit, molar kütlə sabit.
Təzyiq görürük ki, 400-dən 100-ə dəyişdi, yəni 4 dəfə azaldı. Təzyiq əgər 4 dəfə azalırsa, buradakı sıxlıq da 4 dəfə azalmalıdır. Sualımızın cavabı A variantı olmalıdır. 87-yə gəlmək istəyirik və gəlirik. Sabit həcmdə verilmiş kütlələ doymamış buxarın mütləq temperaturu 30% artdıqda təzyiqi necə dəyişər? Doymamış buxar ideal qaz qanunlarına tabedir. Sabit həcm demək izoxor proses deməkdir. İzoxor prosesdə əgər temperatur artırsa, nəticədə təzyiqdə artmalıdır, çünki düz mütənasib asılıdır. 30% artma demək 1.3 dəfə artma deməkdir. Yəni 1.3 dəfə əgər temperatur artırsa, nəticədə təzyiqdə 1.3 dəfə artmalıdır və Y variantı olmalıdır sualımızın cavabı. 88. İki cisim bir düz xətt boyunca qarşı-qarşıya bərabər sürətlə hərəkət edir. Bu cisimlər müsbət yüklə yükləndikdən sonra dayanana qədər necə hərəkət edəcəkdir deyə bizdən soruşur. Deməli, müsbət yüklə. Hər ikisi müsbət yüklə yüklənibmiş. Bax, bu da müsbətdir, bu da müsbətdir. Düzdürmü? Qarşı-qarşıya hərəkət edirlər. Yəni, bunun sürət vektoru bu tərəfə, bunun da sürət vektoru bu tərəfə. Amma gözəl insanlar, ikisi də müsbət olduğundan dolayı bunlar bir-birini itəliyir. Yəni, bu müsbət yük, bu müsbət yükü itəliyir. Buradakı müsbət yük də bu müsbət yükü itəliyir. Baxın, qüvvənin istiqaməti ilə sürətin istiqaməti əks istiqamətdədir. Qüvvə bu tərəfə, sürət bu tərəfə. Deməli, bu olmalıdır yavaşlayan hərəkət. Amma necə yavaşlayan, buna baxmaq lazımdır. Bir-birlərinə doğru yaxınlaşdıqları üçün aralarındakı məsafə get-gedə azalır. Yəni, tutalım, əvvəl 4 cm vardı, biraz yaxınlaşdılar, oldu 2 cm məsafə. Aralarındakı məsafə əgər azalırsa, F bərabərdir, K küb 1, Q 2 bölünsün, R-in kvadratı düsturuna görə, məsafə azaldığı üçün buradakı qüvvə artmalıdır. Qüvvə əgər artırsa, A bərabərdir, F bölünsün, M düsturuna görə qüvvə artdığı üçün təcil də artmalıdır. Yəni, artan təcillə yavaşlayan hərəkət olmalıdır. Sualımızın cavabı Y variantı olar. 89. Yükün qapalı yolda hərəkəti zamanı sahənin işi sıfırdan fərqlidir, deyir. Burulğanlı elektrik sahəsi üçün doğrudur. Burulğanlı elektrik sahəsində qapalı yolda da hərəkəti zamanı işi sıfırdan fərqlidir. Sualımızın cavabı C variantıdır. 90-da üfüqün müstəvi üzərində hərəkət edən cismə sürət istiqamətində yönəlmiş sabit dartı qüvvəsi təsir edir. Dartı qüvvəsi sürtünmə qüvvəsindən kiçik olarsa cisim necə hərəkət edər? Tutalım ki, bir dənə avtomobildir. Burada bir dənə avtomobil çəkməyə çalışaq. Bax, bu şəkildə bir dənə avtomobildir. Bu şəkildə bir dənə avtomobili çəkməyə çalışaq. Qabağı da yuxarı doğrudur, güya ki. Aha. Güya ki, bir dənə 0.7 çəkməyə çalışdıq burada. İndi buna deyir ki, dartı qüvvəsi təsir edir. Dartı qüvvəsi sürtünmə qüvvəsindən kiçik olarsa. Bax, sürtünmə bu istiqamətdə tutalım ki, 15 Newton. Buna bu istiqamətdə tutalım ki, 10 Newton dartı qüvvəsi təsir göstərir. Sürtünmə daha çox olduğu üçün, yəni təkərin yerlə sürtünməsi daha çox olduğu üçün bu avtomobil get-gedə yavaşlanmalıdır. Yəni yavaşlayan hərəkət eləməlidir. Nəticədə sualımızın cavabı B variantı olmalıdır. Davam edək 91-lə. Fotoeffekt zamanı metalın üzərinə düşən verilmiş tezlikli işığın intensivliyi artır. Hansı ifadələr doğrudur? Deməli, vahid zamanda metaldan çıxan fotoelektronların sayı artır, deyir. Deməli, intensivlik artırsa, işığın intensivliyinin artması nə deməkdir? Tutalım ki, əvvəlcə metalın üzərinə 2 dənə foton düşürdü. 2 dənə foton düşəndə 2 dənə elektron qoparırsa, 3 dənə foton düşəndə 3 dənə elektron qoparacaq. Yəni, nə qədər çox foton düşərsə, o qədər çox elektron qopar. Bu deməkdir ki, çıxan fotoelektronların, yəni elektronların sayı artar. Doğrudur. Doyma cərəyan şiddəti artır, deyir. Doyma cərəyan şiddəti fotoelektronların sayı ilə mütənasibdir. Yəni, burada N nə qədər böyük olarsa, doyma cərəyan şiddəti də bir o qədər böyük olar. Doğrudur. Maksimal sürət deyir. Maksimal sürət tezlikdən asılıdır. Burada da tezlik sabit qaldığı üçün o dəyişməz. 1 və 2 olar. Sualımızın cavabı B variantı olacaqdır. 92-də. Hansı keçiddə halında hidrogen atomu ən böyük dalğa uzunluğlu görünən işıq şualandırır, deyir. Görünən işıq demək ikinci enerji səviyyəsinə keçmək deməkdir. Burada 1-ə keçidləri sildik. İndi 2-ə keçid. Dalğa uzunluğunun böyük olması demək enerjinin kiçik olması deməkdir. Çünki Y bərabərdir HC bölü lambda düsturundan görürük ki, enerji dalğa uzunluğu ilə tərs mütənasibdir. Dalğa uzunluğunun ən böyük olması üçün enerji ən kiçik olmalıdır. Yəni, 3-dən 2-yə keçid ən kiçik keçid olduğundan dolayı buradakı dalğa uzunluğu ən böyükdür. Sualımızın cavabı D variantıdır. Dielektrik nüfuzluğu 25 olan maye dielektriklə dolu qab daxilindəki nöqtəvi yük sükunətdədir. Mayeni boşaltsaq qab daxilində verilmiş nöqtədə yükün sahə intensivliyi necə dəyişər deyə soruşur. Elektrik sahəsinin intensivliyi üçün Y bərabərdir, KQ bölünsün, epsilon R-in kvadratı yazırıq.
Burada mayeni boşaltsaq, yəni epsilonu buradan silsək, epsilonu əgər silsək, məxrəci kiçiltmiş olarıq. Məxrəcin kiçilməsi buradakı kəsrin qiymətinin artması deməkdir. Yəni 25-i buradan ləğv eləsək, onda bura avtomatik olaraq artacaq. Neçə dəfə? 25 dəfə artacaq və A variantı olacaq sualımızın cavabı. Rəqs konturunda kondensatorun tutumu 16 dəfə azaldıqda sərbəst rəqslərin tezliyi necə dəyişər? Nü bərabərdir 1 bölünsün 2 pi kök altında LC düsturundan istifadə edəcəyik. Burada kondensatorun tutumunun 16 dəfə azalması demək, kəsrin məxrəcinin kök altı olduğu üçün 4 dəfə azalması deməkdir. Kəsrin məxrəci 4 dəfə azalırsa, kəsrin qiyməti 4 dəfə artar. Sualımızın cavabı A variantı olar. Yalnız verilmiş tutumlu kondensator qoşulmuş dövrədəki dəyişən cərəyanın şiddətinin zamandan asılı qrafiki verilmişdir. Qrafikin hansı nöqtələrinə uyğun zaman anında kondensatorun gərginliyinin modulu maksimum olar? Kondensatorun gərginliyinin modulu o zaman maksimal olar ki, cərəyan şiddəti, yəni sarğacın cərəyan şiddəti 0 olsun. Cərəyan şiddəti 0 olan nöqtələrdə kondensatorun gərginliyi maksimal olacaqdır. 96-ya gəlirik. Radiusu 40 cm olan diskin fırlanma oxundan ən kənar nöqtəsinin sürəti 60-dır. Disk 10 saniyədə neçə dövr edər deyir. Deməli, birinci növbədə V bərabərdir 2πnr düsturuna müraciət etsək, bərabərdir 2π vurulsun. Burada n tezlik olduğu üçün yazıram, n bölünsün t. R-i də olduğu kimi saxlayıram. Biz buradan n-in, yəni dövrlərin sayını tapmalıyıq. N bərabərdir. Burada 2πnr vurulduğundan dolayı 2π və r-i aşağıda yazırıq, v və t-ni isə yazırıq yuxarıda. Onda bərabərdir. V-nin qiyməti, yəni sürətin qiyməti 60-dır. Zamanın qiyməti 10 saniyədir. Bölünsün 2 vurulsun. P-nin qiyməti 3. Radiusun qiyməti də 40 cm, yəni 0.4 bərabərdir. 2-ni 3-ə vurarıq. 6 olar. Buradakı 60-dan ixtisar gedər. Yuxarıda 10 qalar. Onu da 10-a vurarıq. 100 olar. 100 bölünsün 0.4. Yəni 1000-i 4-ə bölmək deməkdir. Buradan da cavabımız 250 olacaqdır. 97-ci sualla davam edirik. Cismin mayədə çəkisi onun havadakı çəkisindən 4 dəfə azdır deyir. Yəni yazıram, mayədəki çəki bərabərdir havadakı çəkisi bölünsün 4. İndi deyir ki, cismin sıxlığını hesablayın. Belə bir şey yaza bilərik. Cismin mayədəki çəkisi bərabərdir havadakı çəkisindən Arximet qüvvəsi qədər azdır. İndi mayənin çəkisini yerinə yazıram, P hava bölünsün 4 bərabərdir P hava çıxılsın F Arximet. Buradan bu tərəfə doğru atsaq, pH hava bölünsün 4-ü bu tərəfə atsaq, belə bir şey almış olaraq. Arximet qüvvəsi bərabərdir 4-də 4-dən 4-də 1 çıxanda alınar 4-də 3 P hava. Buradan biz nəyi? Cismin sıxlığını hesablayacaq. Arximet qüvvəsi üçün yazıram, Rho maye V vurulsun J bərabərdir 4-də 3 vurulsun. Havanın yerinə də yazıram, Rho cisim vurulsun V vurulsun G. Buradan V G-lər ixtisar gedəndən sonra bizə nəyi soruşur? Cismin sıxlığını hesablayın deyir. Onda buradan biz cismin sıxlığını hesablasaq bərabərdir. 3 ro cisim olduğu üçün 3 aşağıda yazıram. 4 ro m-də yazıram yuxarıda. Bərabərdir. 4 vurulsun 900 bölünsün 3. 4-ü 900-ə vurarıq 3600. 3600-ü də 3-ə bölərik 1200 qalar. Yəni cismin sıxlığı 1200-ə bərabərmiş. 98-də harmonik rəqs edən cismin koordinatının zamandan asılı qrafiki verilmişdir. Hansı ifadə doğrudur? 1, 2, 3, 4 hissələrində cismin təcrübünün modulu azalır deyir. 1, 2 və 3, 4 hissələrində x əgər artırsa, x artan yerdə təcrüb də artmalıdır. Yəni 1, 2 və 3, 4 hissələrində təcrübün modulu artmalıdır. Onda 2 burada doğrudur. Və eyni zamanda təcilin modulu, başqa sözlə bu x harda artırsa, çünki potensial enerji kx kvadratı bölünsün 2-dir. Potensial enerjinin artması üçün burada x artmalıdır. X 1 və 2, 1, 2 və 3, 4 yerlərində artdığı üçün potensial enerji də həmən yerlərdə artacaqdır. 2, 3 və 4, 5 hissələrində isə potensial enerji aydın məsələdir ki, x azaldığı üçün azalacaq. Nəticədə sualımızın cavabı 2 və 4 olacaqdır. 99-da. Müqaviməti düşən şüalanmanın intensivliyindən asılı olaraq dəyişir, deyir. Birincisi. Deməli, bu fotorezistordur. Fotorezistor, yəni foton demək, işıq bildiyimiz kimi fotonlardan ibarətdir və fotorezistor işığın intensivliyindən asılı olaraq fotorezistorun müqaviməti işığın intensivliyindən asılı olaraq dəyişir. Onda 1-ə getdi C variantı. Sonra 2-də iş prinsipi termoelektron emisiya hadisəsinə əsaslanır. Bu vakum diodudur. Yəni B getdi bura. Eyni zamanda elektron şüa borusunda iş prinsipi termoelektron emisiya hadisəsinə əsaslanır. 3-cüdə PN keçidinə əsaslanır deyir. PN keçidinə əsaslanan yarım keçirici dioddur. Bir də ki T
tranzistordur. A və D gedəcəkdir. Yəni 1C, 2BY, 3D də A və D variantları olacaqdır. 100-cü sualda şəkildə fokus məsafəsi F olan toplayıcı nazik toplayıcı linzadan D böyükdür 2F məsafədəki S mənbəyindən linzaya düşən 3 şüanın yolu göstərilmişdir. Linzadan keçən şüalar üçün uyğunluğu müəyyən edin. Deməli, linzaya birinci növbədə paralel gələn şüalar sınandan sonra fokusdan keçməlidir. Yəni linzadan keçəndən sonra fokusun üzərinə düşməlidir. Yəni bir şüası fokusun üzərindən keçəcək, F-dən keçəcək. Baxaq görək. F-dən keçər, onda 1-ə getdi. A variantı. 2-yə. 2 şüası, baxın bu 2 gələn şüası linzanın optik mərkəzinə düşdüyü üçün mərkəzə düşən mərkəzdən olduğu kimi gedər, yəni istiqamətini dəyişmədən gedər. 2-yə getdidir. 3-də də 3 şüası baxaq ki, hardan gəlir? 3 şüası fokusdan gəlir, baxın. Fokusdan gələn, bax, paralel gələn fokusdan keçmişdi. Fokusdan gələn də paralel getməlidir. Yəni 3 şüası baş optik oxa paralel keçər. 3-cü sualımızın cavabı da beləliklə E variantı olmuş olar. Beləliklə bu videonun da sonuna gəlmiş olduq. İzlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə dək özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.